Bu günə qədər biz reklam üçün Vine çəkən gördük. Qısa metrajlı reklam çəkən də gördük. Bunun içində pisi də oldu, yaxşısı da oldu. Bəs siz indiyənə kimi tam metrajlı reklam görmüsünüz? Bu gün görəcəksiniz. Biri var, filmin içində reklam olsun. Biri də var, reklamın içində film olsun. Nəysə, çox uzatmadan keçək filmə. Reklama. Məhəllə 3. Planet Barnes Baku Films və Contact Home təqdim edir. Yaradıcılar sizə ilk saniyələrdən spoiler verir. Amma hələ ki reklamlara çatmamışıq. Gəlin sizə bizi film boyu nələr gözləyir, mən spoiler verim. Görünür ki, Planet Barnes Baku məhəllə 3-də müasir zamana uyğun zarafatları yaradaraq yenilik əlavə etmək istəyiblər. Amma hər səhnədə eyni tipli zarafat o qədər təkrarlanır ki, bu filmə yuxu dərmanından başqa bir ad vermək olmur. Qüdrəti rəhmətə göndərən məhəbbət, sən demə yas mərasimi biznesində pik səviyyəyə çatıb. Belə əslində, qoy sabahları civini gətirsin. Nəyi? Sivini. Şirkətin logosu avtofa əvəzinə nədənsə şlanqsız qəlyan seçilib. Sənə dedim götür onu, şlanq etmər yoxdur. Bəşəriyyətdə hələ heç bir ssenarist belə bir şey fikirləşməyib. Bunu düşünənə Qızıl Palma mükafatı düşür. Filmdə mafiya var, ha kişi? Mən şokdayım. Axı, hansı filmdə siz görmüsünüz ki, sadə vətəndaşlar mafiyaya qarşı mübarizə aparsın? Bu bizim üçün əsl yenilik oldu. Bəli, bu filmdə yenilik o oldu ki, burada şər qüvvənin təmsilçiləri var. Hansılar ki, 2 milyon dəyərində olan xalçanı oğurladıqdan sonra parkur hərəkətləri ilə arxadan gələn mühafizəçilərə pulsuz gecə şousu göstərirlər. Baş qəhrəmanlar yaşlandıqca, Məhəllə 1 və Məhəllə 2 filmlərinə fərqli olaraq ala sindromuna tutulublar. Apardığımız müşahidələr onu deməyə əsas verir ki, filmdə düz 2 dəqiqə ərzində 17 ala sözü aşkar olunmuşdur. Ala, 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 yox, ala, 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 ala. Dedi ki, götür məni. Ala, ala, ala. Gecə xalçanı zibil qutusuna atan oğrular, səhər onu tapıb lazım olan yerə çatdırıb, o boyda reklamların qarşısına alıb və filmin bitməsinə səbəb olacaqdı. Bu səbəbdən onlar xalçanı tapmır. Çünki qəhrəmanlar ilk növbədə Contact Home-u reklam eləməlidir. Sonra isə təsadüfən xalçanı götürməlidirlər. Məhəllədə ara sıra qəfildən peyda olan naməlum məxluq bilinmir kimdir. Mən yeni gəldim. Allah ələ çıx, gəl. İndi vaxtıdır. Heç sonra söhbət eləyərik. Gəl. Allah, sən yeni gəlmişsən. Bana çıx, gəl, də yeridir. Çıx, gəl. Ya, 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 mən sizə deməyəcəm ki, bu pişikdir. Siz bunu filmin sonunda öyrənəcəksiniz. Bircə başa düşmədim odur ki, niyə hər dəfə bu pişik gələndə qəhrəmanlar onu harasa göndərirdilər. Siz də narkomansınız. Nənə, onun gözündə hamı nədənsə eynidir. 100% narkoman. Okey, köhnə sakinlərin əvəzinə yeni məhəllə sakinlərinə əlavə eləmişsiniz. Yaxşı eləmişsiniz. Amma düz eləmirsən. Düzdür, etiraf eləmək lazımdır ki, ara sıra gülməli məzəli zarafatlar olurdu. Filmə ən çox rəng atan səhnələr keçmişə dair rəngsiz səhnələr idi. Amma bu film haqqında olan gözləntiləri artırmaq üçün yetərli olmadı. Filmin 16-cı dəqiqəsində məhəlləni sökmək istəyən nümayəndəni gözəl sürprizlər gözləyir. Mən gözümü bu həyətdə açmışam, burada da yummalıyam. 41-45-də gözünü açan nənə, enerji içkisinin təsiri altına düşəndə həmin illərə qayıdıb öz artilleriya məharətlərini sərgiləyir. Bezdim özüm asmaqda. Film boyunca dəfələrlə boğulan personaj filmə rəng qatırdı. Bezdim özüm asmaqda. İlk baxışdan World of Tanks oyununa bənzəsə də, bu film qrafistlərin məharətindən başqa bir şey deyil. Baxa bilmirəm. Amma məcburum. Bu bizim işimizdir. El işlə roşqaya çatdırılır ki, qiymətli əşə zibilliyə səhv düşüb. Ala sonra nə olsun? Qoy qəhrəmanlar xalçanı tapsın. Ala yox, hələ yarım saat keçib. Sən fikirləş gör, filmi necə uzada bilirik. Onu ki, belə eləyək də. Xalçanı versinlər başqasına. Bir dənə dəxlisiz zibil tapıb onu qiymətləndirib başqasına saramağa çalışsınlar. İdeya. Davay ala, uçun buradan. Yaxşı, bunlarla okey. İndi isə filmə maraq qatmaq lazımdır. İronik vurğular, sarkazmla dolu olan göndərmələr və ən əsası bizə yaraşan intellektual yaradıcı zarafatlar. Ala yox, Ala tapdın. Məmə. Mən baxdım, sən də bax.
Məhəllənin sökülməsi ilə bağlı nümayəndə gələndə, biz eyni səhnələrə baxmaqdan bezsək də, qəhrəmanlar eyni şey eləməkdən bezmirlər. Axı, bəs! Only reklam. Advertisement. Birisi hər şey elə olmalıdır ki, sonra biz Instagrama şəkil atanda utanmayaq. Selfie xəstələri ilə zarafatlaşmaq. Bu zarafatı eləsəydiniz 4-5 il bundan əvvəl, deyərdim, hə. Amma artıq bu zarafatlara hamı doyub. Bayırda 2020-ci ildir. Təzə bir şey fikirləşin. Bu xalçanın 2 milyon qiyməti var. Xalçanın qiyməti 2 milyon dəyəri olduğu bilinəndən sonra qəhrəmanlar hərəkətə düşür. Bir dəqiqə. Bunu niyə xalanın başına çırpırlar ki? Yumur da, brad. Yumur. Nə yumur? Xalçana yumur? Və budur. Məsələ xalçanı əritməyə gələndə, hamının özlədiyi məqam gəlib çatır. Bəlkə də məsələ geyimdəymiş. Bu andan etibarən bizi görmək istədiyimiz İliş və Roşka gözləyir. Fikirləşdim mən. Amma bizi fizika qanunlarına zidd olan Hindistan filmlərinə xas olan görüntülər gözləyir. Xalçanı məhəbbətin şirkətində gizlətmək istəyən qəhrəmanlar, otağa daxil olan kimi digər xalçalardan da başa düşmək olar ki, irəlidə xalçalar səhv düşəcək. Mafiyadan gizlənmək üçün Mickey Mouse və SpongeBob-a çevrilən qəhrəmanlar, botanika baxında başqaların bazarına girişərək, kütləvi multifilm davasına səbəb olurlar. Bax, bunlar bölmədədir. İndi nə yumur qataq bura? Transvestit? Maşadakı transvestit çıxdı. Transvestit? Fiona var ha, Fiona. O da transvestit çıxdı. Transvestit? O transvestit də öyle idi, prosto oxşayırdı. Yaxşı, transvestitləri qoyaq bir qırağa. Mən bir şey başa düşə bilmirəm. 75 yaşında mayor niyə hələ də mayordur? Və niyə hələ də vəzifədədir? Bu arada arxa kadrda televizorda ad günü filmini yayımlamaqla yaradıcılar yəqin kino sektorumuz hardan hara gəldiyini göstərmək istəyiblər. 50% indirimlə cəmi 299 manatdan. Yaxşı, reklamlardan sonra nəyəyək? Reklam qataq. Və sonra? Reklam qataq. Ala, və sonra? Ala, bildin. Reklam qataq. Ala, bir dəqiqə deyən görürmə. Ala, bu soğuk soğukda mənə neş bura getirmişsən? İdeya. İstəmirəm, arzum ürəyimdə qalsın. Nəhayət öz arzusuna, üzr istəyirəm, öz kontaktına çatan qəhrəman bir nəfərin üzündə həyatın qaralmasına səbəb olur. Hello darkness, my old friend. Bəli, sən demə bütün film bir televizor reklamı üçün imiş. Ala, mənim sənə daha sözüm yoxdur. Ba, bir saat var. Gəl indi filmi biraz da uzadaq. Necə? Belənçinə. İndi bunu düzəltdirmək üçün mən bütün günü gələn şəhəri sülənim. Gələ. Ağlama, düzəltdin telefonu. Bu nədir ala? Bu nədir ala? Xalça. Deyir ki, xalçadır. Ala, ələ salmışsınız məni. Kaş xalçanı səhv salmazlar və film burada bitərdi. Amma yaradıcılar izləyicilərə rəhim eləmirlər və filmi düz 20 dəqiqə uzadırlar. Bu filmin kino olmadığını qəhrəmanlar özləri də etiraf edir. Bunların məsələsini həll eləyim kinolardakı kimi. Yası əyləncəyə çevirərək bizim üzümüzdə gülüş yaranmalıdır. Gəlin, 40-ı eləyək Ford Season-da. Axı, mən 3000 adam çağırmışam. No problem. Gəlin, Crystal Hall-da eləyək. Absurd. Absurd var, komediya yoxdur. Allah rəhmət eləsin. Long Island bir dənə zəhmət olmaz. Qəhrəmanlar xalçanı götürəndən sonra məhlə sakinləri mafiya tərəfindən saxlandıqlarını öyrənirlər. Təbii ki, filmin sonu xoşbəxt sonluqla bitməlidir deyə, İliş və Roşka nədənsə xalçanın sözün əsl mənasında zibilini çıxardırlar. Və yenə YouTube reklamı kimi içəri daxil olan nümayəndə aləmi vurur bir-birinə. Bütün bu xaosa nöqtəni qoyan axırda nənə olur. İndi isə kimsə mənə izah eləsin. Bu güllələr konserva bankasının harasından çıxır? Nə isə, xalçanı təhvil verib pul alandan sonra yeni tikilmiş, üzr istəyirəm, daha doğrusu çəkilmiş qrafikada yerləşən qəhrəmanlar filmə son qoyur. Yaxşı, qrafikanı qoyduq bir qırağa. Axı, bu nə senaridir? Bu qədər asandırmı yola vermək?
Əgər siz fikirləşirsiniz ki, məsələ transvestit və məmə zarafatlarındadırsa, xeyr, məhəllə 1-də də, 2-də də bu zarafatlar olub. Sadəcə, əvvəlki filmlər bizim yaddaşımızda məmələrlə və reklamlarla yox, maraqlı gülməli süjet xətti ilə yadda qalmışdı. Və bir çox qəhrəmanın olmamağı həqiqətən də hiss olunur. Film boyu o qədər boşluqlar var idi ki, o boşluqları əvvəlki filmlərdə sevdiyimiz maraqlı süjet xətti ilə doldurmaq əvəzinə reklamlarla doldurub, bu qədər yola vermək ən azı Planet Parnizvakoya yaraşmazdı. Bəxt üzüyü 2 filmini necə ucuzlaşdırıb bizim gözümüzdən saldısa, Məhəllə 3 filmində də eyni hissləri bizə yaşatdırdınız. Bu filmi YouTube-da baxan insanlar heç olmasa istədiyi vaxt filmi sonlandırıb çıxıb gedə bilərlər. Amma kinoteatrda pul verib o filmə baxan insanlar məcburiyyət qarşısında qalırlar. Təsəvvür eləmirəm nə hissləri keçirdilər. Yox, təsəvvür eləyirəm, çünki mən bu filmi 3 dəfə baxmışam. Verilişi bitirməmişdən öncə filmdə ən çox sevdiyim səhnəni sizə göstərib çıxıb gedirəm.